Bugün büyük bir barış eləmək istəyirik. Fikirləşdim, bu bayat sıraz yarandı. Biz kim iki bayat sıraz yaradırıq? Müəllimlərin böyük rolu var. Onu görən mənəm, mən görmüşəm. Bir nəfər desə ki, bu tacirindir. Siz tacirin haqqı var. İstəyir Murad mənim olmasın, istəyir kim olur olsun. Mən zəhmətimi sənə halal eləmirəm. Sən tamaşaçılardan özür istəyəndən sonra mən səni bağışlayarım. Tacir, xayiş edir qaydasız. Alqışlayam. Qalanı mənim boynuna. Salam, hamınızı xoş gördük. Biz yenə görüş yerində, gəlmişik görüş yerində neynəməyə? Barış yaratmağa, sülh yaratmağa və insanları görüşdürməyə. Bugün böyük bir barış eləmək istəyirik. Amma hələ açıqlamayacağım kim kimdən barışır, çünki qonaqlarımızı biləndən sonra, dəvət edəndən sonra biləcəksiniz. Amma ən əsas məsələ bilirsiniz nədir? Qarabağ Azərbaycanın tarixi torpağı olmaqla bərabər mədəniyyətinin beşiyi olubdur. Və Qarabağın səsi hər zaman Azərbaycan mədəniyyətindən ucalıbdır. Qarabağın səsi Azərbaycan mədəniyyətindən ucalıbdır. Düzdür, bugün Qarabağın bir hissəsi işğal altındadır. Amma mən çox əminəm ki, biz o torpaqlara qayıdacaq və Azərbaycanın mədəniyyət beşiyi yenidən bizim olacaq. Mən bugünü gözləyirəm və arzuluyuruq. Və Qarabağın əfsanələrindən biri də, bilirsiniz ki, Xarı Bülbüldür. Xarı Bülbül təkcə özü əfsaniyə çevrilmədi. Həm də onun adı ilə yaranmış vaxtilə ansambl da əfsaniyə çevrildi. Amma bu əfsanə, Azərbaycan mədəniyyətində xidmət edən bu əfsanə sonradan böyük bir küskünlüyün, böyük bir mübahisənin səbəbi oldu. Mən indi qonağı dəvət edəcəm və açıqlayacağım ki, söhbət nədən gedir. Tacir, Tacir Şahmalıoğlu. Anıram sularım həm. Təşəkkürlər, çox sağ olun. Xoş gəlibsiniz. Siz bilirsiniz də, səsiniz əfsaniyə çevrilmişdi. Siz məhz o ifa ilə, Bayatı Şirazla məşğullaşdınız, tanındınız. Amma günlərin bir günü siz ustadınıza kəm baxdınız. Daha dəqiq desək, ustadınıza qarşı ağ oldunuz. Niyə? Yox, o düzgün sual deyil. Sual düzgündür. Yox. Ola bir hadisə düzgün deyil, amma sual düzgün deyil. Hadisə düzgün deyil, nə sual mən, 9 milyon əhali məni tanıyır, bilir ki, mən heç vaxt axsaqalımın ya müəllimimin yüzünə ağ olmamışam, ola da bilmərəm. Və özündən sonra da yetirdiyim uşaqlarımı da üzr istəyirəm, onları da heylə yönləndirirəm ki, axsaqalın qabanda heç vaxt ağ olmaq olmaz, axsaqal axsaqalı. Amma hadisəni də, bəlkə də ola bilər ki, siz tam bilmirsiniz. Yox, biz bilirik. Sizə bir tərəfli deyiblər, ola bilər ki. Ola bilər ki, bir tərəfli deyiblər. Və indi, bir neçə dəqiqədən sonra mən xahiş edəcəm, qarşı tərəf, yəni söhbət Murad müəllimdən gedir. Murad Rızayevin mövqeylərini alacaq. Çünki siz ona qarşı nə inibsiniz, deyin. Yaxşı, siz öz versiyanızı deyin. Yox, mən ona heç bir şey eləməmişəm. O mənə nəsə eləmək istəyir, amma eləyə bilmir. Niyə nəmək istəyir? Mənim yaratdığım bir şeyi öz adına keçmək istəyir. İstəyir ki, o özünü küləşdirsin ki, bunu mən yaratmışam. Amma o da düzdür, mən ona heç vaxt razılaşmıram. Söhbət Bayatı Şirazdan gedir, eləmə? Söhbət Bayatı Şirazdan gedir. Onun nəyi deyir mənimdir, nəyi sizindir, yəni söhbət nədən gedir? Sırf deyir ki, o Bayatı Şirazı mən yaratmışam. Birinci, biz kimi ki Bayatı Şiraz yaradırıq? Bayatı Şirazı yaradanlar yaradıblar. Sadəcə olaraq o improvizasiyadır, o mənim ağlıma gəldi, o mənim beynimə gəldi və mən də onu öz müəllimimə aşıladım, dedim ki, belə bir şey gəlib beynimə oxuyum,
bax gör bu necədir. Oxudum, baxdı, o da dedi ki, gəl Abbas Səhhətin sözlərini buna, Abbas Səhhətin sözləri ilə bunu oxuyaq. Və mənə Bayaz Şirazın bərdaşını göstərdi, sonra mayəsini, yəni bu belə bir görünməyən bir şey deyil ki, mən onsuz da Bayaz Şirazın bərdaşını da bilirəm, mayəsini də bilirəm, bütün o hissələrin hamısını da bilirəm də, o vaxt da bilirdim də elə. Yəni o belə görünməyən bir şey deyil ki, mənə, misal üçün, bərdaşı hər bir müəllim mənə göstərə bilərdi. O da göstərdi, mən demirəm, yönləndirməyə mənə müəllimim yönləndirib, amma o improvizasiya mənim ağlıma gəlib. O heç bir əməyi olmayıb onun? Yox, mən demirəm ki, olmayıb. Olub. Amma mənim, ümumiyyətcə mənim musiqiyə gəlməyimdə mənim Murad müəllimin çox əziyyəti var. Yəni bir müəllim kimi o mənim, əlbəttə ki, mənim... Amma siz onun əziyyətini yerə vurubsunuz, Yox, son əziyyət nəyə deyirsiniz? Mən bilmirəm. Bu əgər Bayaz Şirazdan gedirsə söhbət. Nözən billah, bir Allahdan başqa kim olsa mən razılaşasın. Görəm, çünki o mənim əməyimdir, o mənim yaratdığım bir şeydir. Mən onu kiməzə bağışlamaram həyatı boyu. Bəs yaxşı, Murad müəllimin ürəyinə dəymişsiniz, toxunmuşsunuz. Yox, mən onun ürəyinə dəyməmişəm. Sadəcə olaraq Murad müəllimin bu da səhvi odur ki, bizim öz problemimizi 9 milyon qabanda aşılamaq, heç bu da iş yaxşı iş deyil. Onu biz özümüz də həll eləyə bilərdik, özümüz də söhbət eləyə bilərdik. Demək, həll eləyə bilmədiniz ki, biz sizi görüş yerinə çağırdı. Həll olunası bir şey deyil. Biz görüş yerinə sizi ona görə dəvət eləmişik ki, bəlkə həll olunsun. Mən də deyirəm ki, bu verilişdən, ümumiyyəcə mənim elçiməm sizə böyük hörmətim var. Təşəkkür. Mən elə bu verilişə dəvət alanda sizin adınızı, mən dedim, məmnuniyyətlə mən onun verilişinə gedərəm. Amma sizin verilişdən də başqa yüzlərlə verilişə çağırsalar da, bu iş öz həllini onda tapacaq ki, Murad müəllim özü etiraf edəcək ki, o sən, yəni onun şahidləri var, yəni biz bu elə belə mən özündən demirəm. Yaxşı, bəlkə tacirin ifasını işləyək. Buyurun. Yaşım süren keçit beren, hayalımda yoldan
Teşekkür. Çok sağ olun. Eyleşin. Mən indi bura başka bir qonaqda dəvət edəcəyim. Çünkü mən belə başa düşdüm ki, Tacir müəllim daşı ətəyindən tövmək istəmir. Mən heç vaxt daş, ətəyimə daş yığmıram ki. Yığmısınız, yığmısınız. Müəllimizə qarşı çıxmışsınız, ustadınıza qarşı çıxmışsınız. Ondan böyük daş olar. Bütün ətəyiniz daşla doludur. Bugün burada o daşı ətəyinizdən tövməlisiniz. Və bizə indi bu işdə bir nəfər də kömək eləyəcək. Mən burada dəvət eləmək istəyirəm. Əfruzə Ağayeva, jurnalist. Alqışlayaq. Teşekkürler. Əfruzə, hoş gelmişsiniz. Hoş gördük. Və mən birbaşa suala keçmək istəyirəm. Özünüz gördünüz ki, məsələ nədir? Bilirsiniz, hadisənin də şahid olmuşsunuz. Məsələ orasındadır ki, bax, bugün Tacir burada bizə söylədi ki, o gözəl kompozisiyanın müəllifi o olubdu. Əgər müəlliminizin heç bir köməyi olmayıbsa və yaxud ümumiyyətlə ideyanın müəllifi olmayıbsa, niyə ondan sonra bir dənə də olsun Tacir ona bənzər əsər yarada bilmədi? Salamlayıram əvvəla həm sizi, həm tamaşaçılarımızı, həm Tacir müəllimi. Bax, onu deyə bilmərəm Elçin müəllim ki, niyə ondan sonra belə bir əsər yarada bilmədi? Yox, mən olar mı ona cavab verim, üzr istəyəm. Qoy bir jurnalist fikrini desin. Mən sadəcə öz fikrimi demək istəyirəm ki, bizim bu günə qədər gəlib çatmağımızda hər birimizin müəllimlərin böyük rolu var. İnsan həyatda nə əldə eləyirsə, öz valideynlərindən sonra, ailəsindən sonra müəlliminə borcludur. Məncə Tacir müəllim bu daşı sizin, bizim, hamının istəyi ilə, ətəyindən tökəcək. Bir böyük kimi, aqsaqqal kimi, yəqin ki, Murad müəllimlə barışacaq. Mən müəllimlə küsülü deyiləm. Mən müəllimlə yenə də danışıram, yenə də görüşürəm. Danışmırsınız. Ya danışıram da, görüşürəm də, amma mən bir dənə söz deyim. Siz mənə əgər bura daş tökməyə çağırmışsınızsa, mən o daş tökməyə gəlməmişəm bura. Mən gəlmişəm bura. Ona görə ki, həqiqəti üzə çıxarıram. Həqiqət üzə Əfruzə, görürsünüzmü? Sən demə daş deyilmiş, dağ imiş. Dağ boyda daş imiş. Yəni sən yaman dağ çəkib. Çox ağırıymış. Bir söz demək olar. Buyurun, əlbəttə. Mən sizə yenə dedim. Siz elə bir dənə Murad müəllim eşidib gəlmişsiniz bura. O da öz bildiyini deyib, o da düzgün deyil. Siz deyirsiniz ki, siz niyə ondan sonra nəsə yarada bilməmişsiniz, hə? Dərdliyəmi mən yaratmamışam. Niyə səsiyəmi mən yaratmamışam. Bəlkə yüzlərlə mənim mahnılarım var. 50-yə qədər öz mahnım var. 100-ə qədər şeirlərim var. Bunları mən yaratmamışam ki. Yaratmışam. Sizin xəbəriniz yoxdur. Bizim xəbərimiz var. Amma etiraf edin ki, heç biri o səviyyədə olmadı. Elə. Mən bu tamaşaçıların da fikridir. Bilirsiniz necədir? Yəni Bayatı Şiraz sizin ifadənizdə əfsaniyə çevirmişdir. Bayatı Şiraz mənim 11 yaşında yaratdığımdır. Neçə yaşınızda? 11 yaşımda. Amma indi yaratdığım isə yetkinlikdən sonra yaratdıqlarımdır. Siz bir tamaşaçılardan örgənin görün, indi Bayatı Şiraz qədər sevilir mənim mahnılarım, yoxsa sevilmir? Sevilir ya sevilmir? Mənə çox maraqlıdır. 11 yaşında düzdür. Həyatda Mozart nümunəsi də var ki, lap erkən yaşında opera yazıbdır. Amma inandırıcı deyil də. Amma inandırıcı deyil. Biraz inandırıcı deyil. Ki 11 yaşında bu sizin beyninizdə gəlib, siz yaradıbsınız. Niyə ki?
Ben 11 yaşında, mikrofona. Ben 11 yaşında 7 dilli piyanon kurtarmıştım. Ben Mozart'ı da tanıyırdım, Beethoven'ı da tanıyırdım. Bir dakika, 7 dilli piyanon. Onda siz yani 11 yaşında kurtarmıştınızsa, 4 yaşında getirmiştiniz. Niye aşağı asker Allah rahmet eylesin. Mektep okumamış, dünyavi bir sanatkar olamıyor. Ben bir şey demirəm. Ben mektepten... Padişah Kamaloğlu'nun beynine gelebilirim bir 11 yaşında. Yaxşı. Benim beynime gelenleri... Siz eğer 11 yaşında 7 dilli mektebi kurtarmıştınızsa, neçə yaşında getirmiştiniz o mektebe? 6 yaşında. Ben düz gelmir, riyazet de düz gelmir. Yok, 11 yaşında yaratmışım. Düz değil, Kerem. Ben deyirəm 11 yaşıma kadar. Ben o Beethoven'la tanıyorum. Kerem of da 6 aylığında yeriyip. Yok, Elçin Bey'im. Hatta atasıyla gelip işlemeye. Ben çok hoş geldim. Siz benim dediğim sözü düzgün kulağı alsın. Deyirəm ki, 6 yaşımda ben fortepiyanla gitmişim. Orada ben Beethoven'da eserini çalmışam. Bach'ın da eserini çalmışam. Mozart'ı da çalmışam. Hamısını yaxşı bilirdim 11 yaşıma kadar. Ama benim müəllim deyir ki, 11 yaşında uşaq ne bilir Beethoven nədir? Necə ne bilir? Her halde Beethoven ne deyil, kimdir? Söhbət... Yok, kimdir? Elə deyir bu. Öyle deyir bu. Ki o ne bilir ki, Bach nədir? O haradan bilə bilər? Yaxşı. Ama ben deyirəm... Piyano məktəbini bitirməmisiniz? Çok özür istəyirəm. Mən deyirəm... Piyano məktəbini bitirməmisiniz? Mənə Allah bu sənəti Allah verib. Bu sənətin qabağında heç bir güc dayana bilməz, mümkün də deyil. İstəyir Murad müəllim olmasın, istəyir kim olur olsun. Hələ mən öz müəlliminə qarşı belə aqressiv duran insan görməmişdim. Yox, düzgün deyil. Yaxşı, demirsiniz piyano məktəbini tutarmısınız? Mənim. Murad müəllim kimi 5 müəllimim olur. Bircə dəqiqə mənim sualıma cavab verin. Bircə dəqiqə mənim sualıma cavab verin. Bak burada alət var. Bəlkə orada Beethoven'dən bir balaca nəsə ifa eləyəsiniz bizə. Öyrənmişəm, çala bilirəm piyano, amma əsəri deyəmə, yadımdan çıxıb əsərlər. Hansı əsəri bilirdiniz yadınızdan çıxıb? Niye çalmıram ki? Buyurun. Mən heç vaxt haqsız hərəkət eləməmişəm həyatı boyu. Heç vaxt eləməmişəm. Amma Murad müəllim başqa cür düşünür. Başqa cür düşünə bilərəm. Başqa cür düşünür və biz indi Murad müəllimin fikirlərini alacağıq. Müəllimə, mənim canım da qurbandır. Mən onu yenə deyirəm. Qabağında mən vaxt olub ki, baba, burada onun ayaqqabısını silmişəm. Amma o demək deyil ki, mənim haqqımı... Harada silmişsiniz? Mən müəllimim, Murad müəllimimin... Harada? Başqa bir kanala girəndə, qapının ağzında görmüşəm ki, ayaqqabısı tozdu, mən onu əyilib ayaqqabısını silmişəm. Alqışlayaq bu hərəkətini. Amma mən haqqımı heç kimə yedirdim. Amma bugün barışıq olacaqdı 100%. Mən küsməmişəm müəllimlə, yenə deyirəm. O sizdən küsübdü. İndi deyəcək, müsahibəsindən deyəcək. Və reklamlara baxaq. Təşəkkürlər. Siz reklamlara baxdınız. Amma bir xatırlatma verim ki, biz bugün görüş yerində bir görüş istəyirik baş tutsun. Tanıdığımız sevimli müğənni Tacir Şahmalıoğlu öz ustadına qarşı çıxıb, onun xətrinə dəyib, ürəyinə toxunub və bugün biz çalışacaq ki, onları görüşdürüb, barışdıraq. İndi biz Murad müəllimin mövqeyini eşidəcəyik. Xahiş edirəm, Murad müəllim mövqeyini verin. Bilsin nədir, mən həmişə Taciri həmişə tərifləmişəm. Çünki Tacir bizim yaxşı oxuyanların biridir. Deyirəm, daha doğrusu hamısından güclü oxuyanın biridir. Amma bir bayat şiraz improvizasiyası var. O vaxt mən Bakıya konsertdə gələndə bayat şiraz oxumalıydıq. O vaxt Respublika saraydı, indi Lidar Əliyevin adına saraydı. Biz konsertdə gəlir ora, mən dedim, bir yenilik eləyək. Elə birdən ağlıma gəldi, nəsə fikirləşdim, bu bayat şiraz yarandı. Onu mən bir başqa oxuyana təklif elədim. Yaxşı oxuyan idi, o da zil oxuyanı. Gördüm ki, bu adam bunu bacarmadı. Sonra Tacir gəldi ki, olarmı mən oxuyum? Dedim ki, bacararsansa oxu. Bir-iki dəfə mən dediyimi o təkrar elədi. Gördüm ki, yavaş-yavaş alınır. Bu boyda axsaqqal əgər danışırsa, mənim niyə onun yüzünə belə mən öz iddiamı elədiyimi belə mənə çox görürsünüz. Əfruzə, yalandır. Siz o yalan danışa bilər. Quran gətirin, mən Quran əl basım ki, yalandır. Qurana əl basım deyim, yalandır. Varsa Quran gətir bura.
İndi Murad mənim özünü dəvət edəcək, burada danışarsınız üzbüz. Amma... Birinci, o dediyi arzu 1974-cü ildə səsi batdı deyən o çıxdı. Bu da yaranı 77-ci ildə. Ən böyük yalan budur. Bu bir. İkincisi biz heç vaxt Bakıya Bayat Şiraz oxumağa gəlməmişik. Ona da Quran əl basaram. Bu da yalandır. Mən məhdə qaldıram ki, mənim müəllimim niyə bu qədər yalana əl atır? Sizcə niyə? Sizcə niyə? Nəyinə lazımdır? Məncə də, bu yaxşı saldır. Niyə? Niyə? Nə baş verir? Siz mənə deyin niyə? Mən də çatır. Mən artam. Mən də bilmək istəyirəm ki, mənim müəllimim sadəcə... niyə bu qədər yalana əl atır? Niyə? Axı, müəllim yalan danışa bilməz. Bu müqəddəs peşənin sahibidir. Niyə ki? Danışır. Elə müəllimlər var ki, yalandan daha yalan o tərəfə danışır. Niyə danışmır ki? Mən elə adamlara müəllim demərəm. Elə ki, mən də demirəm, də müəllimiz, ona görə. Bəs indi deyirsiniz müəllimim, sonra deyirsiniz yalan danışır. Elə müəllimindir, canım da qurban, amma yalan danışır. Quranı əl basım ki, yalan danışır. Mən belə görürəm ki, biz taciri heç cür yola gətirə bilməyəcək. Bütün 9 milyon da bilir ki, onu mən oxumuşam, mən yaratmışam onu. Əfruz elədi mi? İkinci bir adam yaradardı da onu, niyə yaratmır? 40 yaxşı, ildə bir adam... ikinci bir dənə əsər yaradaydınız da. Yaxşı, bu ayrı bir əsər yaradı mı ondan başqasını? Müəllim... Gələndə soruşacağıq. Ay, son gələndə soruşarsan da. Soruş gör, yaradı mı onda? O da yaratmıyor baxı. Amma mən yaratmışam. Mən məntiqi tuta bilmirəm. Mən ondan siz da gözəlini yaratmışam. Bayat Şirazdan da gözəlini yaratmışam. Əfruzə, buyurun. Biz sadəcə onların yanında o vaxtı olmamışıq, bilmirik hansı düz deyir, hansı. Sadəcə yaş baxımından, müəllimlik baxımından ona görə Murad müəllimə haq veririk ki... Əfruzə xanım, keçən dəfə biz burada, mən görüş yerində, Tahirə xanım olanda, mən gəldim və mənim şahidlərim də gəldi. Dedi ki, mən şahidəm, gözümlə gördüm ki, Tahir müəllim durdu, Murad müəllimə dedi ki, bir şey gəlib beynimə, oxuyum, qulaq az. Mən onları siz bilə çağırım bura gəlsinlər. Hamısı şahidlərimdir, onlar olublar orada. Bizim Bakaleniya, bizim orada. Tacir müəllim, siz o Bayatı Şiraza xüsusi bir nəfəs vermişsiniz. O sözsüzdür, ona heç kim danmır. Ancaq onun da müəyyən qədər bəlkə rolu olduğunu etiraf eləyəsiniz. Məsələ orasındadır ki, Tacir, siz onun rolunu ümumiyyətlə aşağılayırsınız. Bəli. Azaldırsınız. İnkar eləyirsiniz. Söhbət ondan gedir ki, onu görən mənəm, mən görmüşəm, amma yönətməmi müəllim verir. Fəlbət ki, mənim 11 yaşında uşağa yönləndi müəllim kimi. Axı, müəllimimiz deyir ki, belə olmayıbdır. Mən də sizə deyirəm ki, o da Quran əl basın, mən də Quran əl basın ki, kim yalan danışırsa, Quran ona qərim olur. Bura məşid deyil ki, ay tacı. Niyə ki, Quranımıza qurban olun, biz harada ən çətin yerimizdə Quran əl atırıq da. Yox, lazım deyil məncə. Bu əgər məzəb elimizdə Quran məni çarpsın, Quran mənə qərim olsun. Ayrı nəyə eləyək ki, sizdən Murad müəllimin özünü... 40 ildir səhnədə oxuyuram, mənə deyirsiniz ki, heç inandırıcı gəlmir. Nədən inandırıcı gəlmir ki, sizə, Əfruzə xanım? Nə inandırıcı gəlmir? Mənim oxumağım yoxsa səsimin gözəlliyi... Sadəcə 11 yaşında o cür gözəl əsər yaratmaq var. 6 yaşında profesional səhnədə olmuşam. Qasım İsmailovda, indiki görən boyda. Mən 6 yaşında minlərlə tamaşasının qabağında bundan da gözəl oxumuşam. Çıxış eləyə bilərsiniz, ifa eləyə bilərsiniz, istedadınız ola bilər. Sadəcə o cür əsəri müəllim yönəltdiyi bir şeyləri inkar eləmək... Müəllim yaratmasaydınız, necə yarada bilərdiniz?